Hər birinizi salam verəməz xanımlar. Çox gözəl, elegant, belə bir kofta modellərimizlə. Sevilən bir bluzumuzdur. Valentina stilində jabo. Bir çiyin üzərində jabolarla və qollar. Baxın, belə bir gözəl qollarla. Pambıq köynəklərimizdir. Həm veçerini, həm kokteylini stildə. Ölçü olaraq 42-44-46 ölçülərdədir. Və bizim ən sevilən belə bir gözəl pambıq bluz köynəyimiz yenidən satışdadır xanımlar. 42-44-46 ölçülərdə şalvar üstünə və ətək üstünə. Çox gözəl seçimdir və gözəl bir kəməri var ki, istəyirəm kəmərini də sizə bax belə tam təqdim edim. Bax belə bu forma rezinli kəmərdir. Belə gözəl bir dəst alınır şalvarla və yaxud ətəklə. Ziyafətə kəmərlə, gündəliyə kəmərsiz pambıq köynəklərimizdən istifadə edə bilərsiniz. Bunlar bizim bahar-yaz 2024 kolleksiyamızdan yeni gələn və sevilənlərimizdir. Daha yaxından görməyə hər birinizi butikimizə dəvət edirəm. Materiallar 100% pambıqdan. Bax, belə Valentino stilində. Belə bir üslub Valentino'dandır. Çox gözəldir. Eyniliklə bu üslub da Valentino'dandır. Çox gözəldir. Birinci köynəyimiz biraz daha bol biçimdədir. Hər birinizi bizə dəvət edirik. Buyurun, gəlin.